ürək xəstəliklərinin qarşısını alır. Sümüklər üçün faydalıdır. Beynimizin dostudur. Spermanın keyfiyyətini artırır, dərini parlaqlaşdırır, yuxu rejimini nizamlayır. Bütün bunlar qozun faydaları haqqında çoxumuzun bildiyi məlumatlardır. Ancaq qozun faydaları bildiyinizdən daha çoxdur. Hətta videonun sonuna doğru verəcəyim məlumat sizi həqiqətən təəccübləndirəcək. Bundan öncə isə 2 saniyənizi ayırıb, kanala abunə olub, videonu bəyənməyinizi və bildirişləri aktiv etməyinizi xahiş edirəm. Beləcə paylaşılan bütün faydalı və maraqlı videolardan dərhal xəbərdar olacaqsınız. Qoz yüksək antioksidant aktivliyə malikdir. Bu qozun nazik qabığında xüsusilə yüksək olan Y vitamini, melatonin və polifenol adlı bitki birləşmələrindən yaranır. Aparılan araşdırmalara görə qoz xolesterolunun oksidləşdirici təsirinin qarşısını alır. Qozda olan omega-3 yağının miqdarı əhəmiyyətli dərəcədə yüksəkdir. İltihab, ürək xəstəlikləri, Alzheimer və xərçəng kimi bir çox xəstəliklərin yaranma səbəbidir. Qozun tərkibindəki polifenollar iltihabla mübarizə aparmağa kömək edir. Eyni zamanda qozda olan omega-3 yağı, maqneziyum və amin turşusu da iltihabı azalda bilən vasitələrdir. Qozun istehlakı bağırsaqlarda yaşayan faydalı bakteriyaları qidalandırır. Bu da bağırsaq sağlamlığını dəstəkləyir və xəstəlik riskinin qarşısını almağa kömək edir. Aparılan tədqiqatlara görə qoz yemək, süt vəzi, prostat xərçəngi riskini azalda bilir. Qoz bədəndə hormon reseptorlarını bloklamağa imkan verən hormona bənzər xüsusiyyətlərə malikdir. Bu, hormonla əlaqəli yaranan xərçəng xəstəliklərinin xüsusilə də süt vəzi və prostat xərçəngi riskini azaldır. Artıq çəki yüksək qan şəkəri riskini artırır. Müşahidə tədqiqatları göstərir ki, qoz şəkər xəstəliyi riskini aşağı salır. Eyni zamanda artıq çəkidən əziyyət çəkənlərin müəyyən miqdarda qoz istehlakı tövsiyə edilir. Yüksək qan təzyiqi, ürək xəstəliyi və insult üçün mühüm risk faktorudur. Qoz yemək yüksək qan təzyiqi olan insanlarda təzyiqi aşağı salmağa kömək edə bilir. Qoz yüksək kalorlu olsa da tərkibi vacib vitaminlər, minerallar, liflər, yağlar ilə zəngindir. Bu səbəbdən qoz sağlam pəhriz, yaşlandıqca yerimə və özünü qulluq bacarıqlar kimi fiziki funksiyaları tənzimləyir. Tədqiqatlar göstərir ki, qoz əslində zehniniz üçün olduqca faydalı qidadır. Eyni zamanda beyni iltihabdan qorumağa kömək edən və beynin funksiyasını dəstəkləyən qidaları özündə ehtiva edir. Beyin funksiyasının inkişafı, zehni elastiklik və daha yaxşı yaddaş üçün olduqca təsirlidir. Qozun orqanizmə faydalarını 100 dəfə artırmağının üsulunu yəqin ki az adam bilir. Bu inanılmaz səslənsə də həqiqətdir. Sınaqdan keçirsəniz, şahidi olacaqsınız ki, cücərdilmiş qoz sağlamlıq üçün əvəz olunmaz bir məhsuldur. Qozun faydalarından daha çox yararlanmaq istəyirsinizsə, yeni üsuldan istifadə edin. Bunun üçün 1 kg təmizlənməmiş qozu şüşə qaba boşaldın. Üzərinə soyuq su əlavə edin. Su şüşə qabdakı qozun üzərini örtməlidir. Sonra həmin qabı 14 gün pəncərənin qarşısında saxlayan, hər gün suyu dəyişin və qabın içərisindəki qozları səhər və axşam qarışdıran. 2 həftədən sonra cücərdilmiş qozlar istifadəyə hazırdır. Məhz bu müddətdən sonra həmin qabı su ilə birlikdə soyuducunun alt gözündə saxlayan. Hər gün 2 dəfə, axşam və səhər 3 ədəd qozu təmizləyib yiyin. Yəqin ki, ən maraqlı sual cücərdilmiş qozun orqanizmə necə təsir göstərməsidir? 1. Bütövlükdə orqanizmdə yeniləşmə prosesi baş verəcək. 2. Sinir sisteminin fəaliyyəti daha da yaxşılaşacaq. 3. İmmun sistemi bərpa olunacaq. 4. Orqanizmin qocalma prosesi ləngiyəcək. 5. Orqanizm toksinlərdən və zərərli maddələrdən təmizlənəcək. 6. Xroniki yorğunluq aradan qalxacaq. Bu yalnız sizin müşahidə etdikləriniz olacaq. Ümumilikdə isə bütün daxili orqanlarınız cücərdilmiş qozun faydasından bəhrələnəcəklər. Sağlam olmaq istəyirsinizsə, adi qozun faydasını 100 dəfə artıran bu üsuldan siz istifadə edin. Bir dəfə sınaqdan keçirsəniz, sonra vərdiş edəcəksiniz. Mədaltı vəzində problem olanlar isə cücərdilmiş qozdan məhdudiyyətlə istifadə etməlidir. Belə hörmətli izləyicilər, daha bir faydalı videonun sonuna gəldik. Növbəti videonun mövzusu nə olsun? Rəy dəstəklərinizi qeyd etməyi unutmayın.